Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. El siyahısını görürük. 21, 15, 8, 3 elementlərindən ibarət. K sıfırdır və count sıfırdır. K sıfırdır. Sıfır kiçikdirmi? Elin uzunluğu 4'dür. Hə. Və elin K sıfır olduğuna görə elin sıfırıncı indeksi bu 21'dir. Bu cüt ədəddirmi? Yox. Yoxdursa count'u bir vahid artırıram. Count olur 1. Və elin sıfırıncı indeksini K sıfır olduğuna görə elin sıfırıncı indeksini silirəm. Bu silindi. Və K özü də bir vahid artır. K da olur 1. Və yenidən gəlirəm. K 1-dirsə, 1 kiçikdirmi? Artıq elin uzunluğu 3'dür. Kiçikdir, hə. Və elin K artıq 1 olduğuna görə birinci indeksi. Elin birinci indeksi 8'dir. Cüt ədəddirmi? Hə. Cüt ədəd olduğuna görə count bu dəfə bərabər olacaq. Count'un üzərinə elin birinci indeksini gələcəm. K 1 olduğuna görə. Elin birinci indeksi 8'dir. Count'un üzərinə gəlirəm. Onda count olacaq 9. Və el siyahısına əlavə edib elin K1'dirsə, elin birinci indeksi 8'dir. 8'i 2'ye bölürəm 4. Elin sonuna, el siyahısının sonuna 4'ü əlavə edir. Və daha sonra elin K'nıncı birinci indeksini, yəni bu 8'i silir və K'nı bir vahid artırır. Artıq K'nın qiyməti olacaq, buradan yazacağım, K'nın qiyməti olacaq 2. Və daha sonra K2-dirsə, 2 kiçikdirmi? Elin uzunluğu yenə də 3'dür. Çünki sonuna bir 4 əlavə olunmuşdu. Yenə də hə. Və elin ikinci indeksi K2 olduğuna görə elin ikinci indeksi 4'dür. Bu cüt ədəddirmi? Hə. Hə dediyimizə görə count bu dəfə olacaq. Count 9'un üzərinə gələcəm elin ikinci indeksini. Yəni 4'ü. Bu dəfə count olacaq 13 və elin sonuna nə əlavə edir? Elin ikinci indeksi 4'dür. 4 böl 2. Yəni el siyahısının sonuna 2'ni əlavə edir. Və elin ikinci indeksini silir. Bax bunu. İkinci indeksi budur. Bunu silir və K'nı bir vahid artırır. K 2 idisə artıq K bir vahid. Artanda K olacaq 3. İndi yenidən yoxlayıram. K 3'dür. 3 kiçikdirmi elin uzunluğundan? Elin uzunluğu da 3'dür. 15 var, 3 var, 2 var. Kiçikdirmi? Yox. Artıq dövrdən çıxışa gedir. Bizdən count'un nəticəsini istəyir. Doğru cavab olacaq 13.